Əliyevin söyüdlü etiraflarıyla bağlı söhbət əlbəttə yarı etiraf, yarı günah açıqlamalardan gedir. Əli Kərimli cavab verdi. İlham Əliyevin söyüdlüdə polis zorakılığına məruz qalmış yaşlı anaları deyil, onları döyən polisləri müdafiə etməsi təəccüblü gözlənilməz oldu mu? Qətiyyən yox. Kim bilmirdi ki, ölkəmizdə polis zorakılığını şəxsən İlham Əliyev himayə edir? Ola bilsin Söyüdlüdəki analar və digər az məlumatlı soydaşlarımız hələ də inanmırdı ki, dövlət başçısı yaşlı qadınların döyülməsinə, onları döyən polislərə haqq qazandırar. İndi artıq onlar da gördü, başa düşdü ki, İlham Əliyev zorakılığa məruz qalmış yaşlı anaların yox, onlara əl qaldıran polisin arxasındadır. Ölkədəki polis zorakılığı isə təsadüf və ya səhv deyil, şəxsən İlham Əliyev tərəfindən həyata keçirilən dövlət siyasətidir. Amma İlham Əliyev kimi hədələməli idi bu iclasda? Kimin ünvanına daha sərt sözlər, ifadələr işlətməli idi? İlham Əliyev Söyüdlüdəki yaşlı anaları yox, Azərbaycanın dövlət bayrağını təhqir edən Rusiya hərbçilərini hədələməli idi. Bayrağımıza əl uzadan, onu yüksəklikdən yerə tullayan Söyüdlünün yaşlı anaları yox, İlham Əliyevin şəxsən Qarabağa dəvət etdiyi müttəfiqi Rusiyanın hərbçiləri idi. Söyüdlüdə etiraz edən analar, din sakinlər nə deyirdi? Onlar sadəcə olaraq öz kasıb həyatlarını kəndlərində zəhərlənmədən yaşamaq istəyirdilər. Onlar torpaqlarını, sularını, havalarını zəhərlənmədən, əzizlərini ağır xəstəliklərdən, vaxtsız ölümlərdən qorumaq istəyirdilər. Söyüdlünün yaşlı anaları rejimin onlara təklif etdiyi qızıl bizim, zəhər sizin bölgüsünə dincə etiraz edirdilər. Dövlət bayrağımızı yerə tulluyub təhqir edən əcnəbi hərbçilərin xalqımızı alçaldan bu hərəkətinə susub, bizi zəhərləməyin deyə fəryad edən sadə kənd adamlarını repressiya etmək, bununla da kifayətlənməyib onları daha ciddi cəza ilə hədələmək absurddur, ölkə vətəndaşlarına meydan oxumaqdır. Həm ölkəmizin, həm də dünyanın tarixi təcrübəsi sübut edir ki, avtoritar rejim xalqa meydan oxuyursa, xalqla hədə dili ilə danışırsa, xalqla arasındakı son bağları da qoparırsa, deməli, həmin rejimin sonu uzaqda deyil.